Yasamal rayon məhkəməsinin inzibati binasında Qarabağda həbs edilən erməni cinayətkarları Mikırtisyan Lüdvik və Xosrovyan Alyoşanın cinayət işi məhkəməsinin hazırlıq izlası başlayıb. Kanal 13 xəbər verir ki, Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. İlkin prosesdə elan edilib ki, Lüdvik Mikırtisyan tərəfindən daha 11 nəfər əsir götürülmüş Azərbaycan vətəndaşının müxtəlif vaxtlarda Xocavənd və Ağdara rayonları ərazisində Şuşa həbsxanasında və Ermənistanın İravan şəhərində qanunsuz saxlanıldığı yerlərdə döyülərək müxtəlif xarakterli işkəncələrə məruz qaldığı və Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin hərbi qulluqçusunu avtomat silahdan atəş açaraq öldürülüb. Həmçinin istintaqla Alyosha Xosrovyanın 1994-cü ildə 5 nəfər Azərbaycanlıya əsirlikdə olduqları müddətdə işkəncə verməsi, onlarla qəddar və qeyri-insani rəftar etməsi müəyyən edilib. Qeyd edək ki, 20 may 2021-ci il tarixində iş üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib.